Rusiya Federasiyasında epidemioloji durum gərginləşməkdə davam edir. Belə ki, tək paytaxt Moskvada sutka ərzində COVID-19-a yoluxanların sayı 7000 nəfərdən çoxdur. Ölənlərin sayı isə durmadan artır. Dövlət virusun yayılmasının qarşısını almaq məqsədi ilə artıq insanları peyvənd olmağa məcbur edir. Belə ki, iyun ayının 28-dən etibarən COVID sertifikatı və ya koronavirus əleyhinə testi olmayan şəxslər restoranlara belə buraxılmayacaq. Son bir həftə ərzində Rusiyada koronavirusa yoluxanların sayı 30% artıb. Ən qorxulusu isə virus daha da agresivləşərək xronik xəstəliyi olmayan şəxslərdə və gənclərdə də özünü ağır şəkildə göstərir. Bu səbəbdən infeksiyanın sürətlə yayılmasının qarşısını almaq üçün ölkə rəsmiləri bir sıra tədbirlərə əl atır. Xəstəlik 2 yaş qrupunda maksimum artım nümayiş etdirir. Bunlardan biri 18-29, digəri isə 30-49 yaş arasındadır. Çox ünsiyyətli olan, fəal və iş qabiliyyətli əhali son aylar ərzində bizim 2 ildə hazırladığımız qaydalara qəti riayət etmir. Bunu açıq şəkildə görmək mümkündür. Son günlər Rusiyada COVID-19-a yoluxanların 90%-ində virusun Hindistan ştamı aşkar olunub. Bu da xəstəliyin daha ağır keçməsinə səbəb olur və sanki virusla mübarizə yenidən başlayır. Bizdə virusun Uxan növünə qarşı Moskvalıların 60%-ində antitellər var və ya onlar peyvənd olunublar. Amma yeni növə qarşı insanların immuniteti 2 dəfədən çox aşağı düşür. Demək olar ki, biz bu hadisələri yenidən yaşamağa başlayırıq, həm də daha ağır nəticələrlə. Bu səbəbdən ölkə xəstəxanalarında virusa yoluxanlar üçün nəzərdə tutulan yerlərin sayı artırılıb. Mütəxəssislər virusun beynə mənfi təsir etdiyini və bunun nəticəsinin isə gözlənilməz, çox hallarda isə ölümlə nəticələndiyini bildirirlər. Коронавирусную инфекцию как источник пневмонии, но на самом деле не пневмония является самым. Çoxları koronavirusu sətəlcəm xəstəliyinin səbəbi kimi görürlər, amma sətəlcəm bu xəstəliyin əsas nəticələrindən deyil. Deyə bilərəm ki, insan bədənində mikro zədələnmə gedir və ağciyərlər, böyrəklər, ürək, mədəaltı vəzi və hətta beyin zədələnir. COVID-19-un insanda iyi və dad bilmə qabiliyyətini itirmə xüsusiyyəti başqa viruslarda müşahidə olunmur. Bu, koronavirusun simptomu kimi qiymətləndirilir. Ölkə rəhbərliyi epidemioloji durumun sabitləşməsi üçün vaksinasiya prosesini daha da sürətləndirir. Apardığımız sorğu zamanı Moskva sakinləri də peyvəndləmənin vacib olduğunu söylədilər. Mən məktəbdə işləyirəm və peşəmlə əlaqədar uşaqlarla ünsiyyətli oluram. Ona görə də özüm də peyvənd olunmağa hazırlaşırdım. Amma elə oldu ki, rəhbərlik də peyvəndləmə ilə bağlı təkid etdi. Mən peyvənd olunmamışam. İş orasındadır ki, mən xəstələndim və test verdim. Aydın oldu ki, antitellər yüksəkdir. Həkimlərin məsləhəti ilə hələ peyvənd olunmuram. Antitellər aşağı düşən kimi, əlbəttə peyvənd olunacaq. По рекомендации врачей я пока прохожу периодически вот эти анализы сдаю и пока не вакцинировался. Как только уровень антител снизится, я вакцинируюсь. Mənim peyvənd olunmağıma səbəb həyatdır. Çünki mənə bir şey olsa, qulluğumda durmağa heç kim yoxdur. Ona görə də peyvəndlənmək lazımdır. Qeyd edək ki, indiyə qədər Rusiyada 34 milyondan çox insan və ya əhalinin 25%-ə yaxını Sputnik V ilə peyvənd olunub. Rusiya Federasiyasında son həftə ərzində ən çox müzakirə olunan mövzulardan olan COVID sertifikatı artıq bir çox sahələrdə, xaricə uçmaqda, yataqxanalarda yerləşməkdə, hətta iş yerlərində belə tələb olunur. Peyvənd olmaq üçün isə tək xəstəxanalarda yox, həm də ticarət mərkəzlərində, aeroportlarda, kilsələrdə, hətta zooparklarda belə tibbi məntəqələr yaradılıb. Sadəcə buna inanmaq və istəmək lazımdır. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.